Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə ləziz bir salatın reseptini çəkib göstərəcəyim. Bunun üçün bizə lazımdır 2 qaynanmış və sürtkəcdən keçirilmiş kartof, 200 qram holland pendiri, 200 qram toyuğun döş əti, 1 orta ölçülü çuğundur, 2 yumurta sarısı, 2 yumurtanın ağı, 2 orta ölçülü kök, 1 banka, yəni 200 qram konservləşdirilmiş qarğıdalı və noxud qarışığı. Əvvəlcədən qabımızı götürürük və mayonez əlavə edirik bir qədər. Sonra rəndələnmiş kartofu səliqə ilə yaymağa başlayırıq. Daha sonra zövqə görə tuzumuzu və istiotu əlavə edirik. Yenidən mayonez dökürük. Daha sonra toyuğun döş ətini əlavə edirik. Toyuğun döş ətini əlavə etdikdən sonra bir qədər basırıq. Daha sonra holland pendirini əlavə edirəm. Yenidən bir qədər basıram. Daha sonra konservləşdirilmiş noxud və qarğıdalı qarışığını əlavə edirəm. Daha sonra yumurta ağını əlavə edirəm. Əlavə etdikdən sonra bir qədər basmaq lazımdır ki, qatlar aydın görsənsin. Sonradan biz stəkanları çıxardacağıq. Onda qatlar səliqəli şəkildə görsənir. Daha sonra rəndələnmiş kökü əlavə edirik. Çuğundurumuzu əlavə edirik və yavaş-yavaş forma vermək istəyirəm. Sonda sizə göstərəcəm. Gördüyünüz kimi xanımlar, salatımız hazırdır. 8 mart münasibəti ilə sizi təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Sizlərin hamınıza qadın xoşbəxtliyi, qadın səadəti arzulayıram. Kanalıma abunə olmağı unutmayın.